Ay hoş gördük, yorulmayasın. Salam, hoş geldiniz, hoş geldiniz. Sağ ol, ne kadar salam var, maşallah, bereket olsun. Çok sağ olun, 40 sota yakın yerdi. Payıza soğan ekmişik. Her yıl bu tesarfatla meşhur oluruz. Keçen yıl 2000'den yukarı pul götürdü ama keçen soğanın alışverişi biraz zayıf oldu. Bu yıl inşallah lap yaxşı olar, Allah korusun. Kilosu neşeden verdiniz ki? Keçen kilosunu 30 küpten, 35 küpten. Yani buradan sizden alıp aparırlar. Buradan başka yerde baha satırlar. Bəli, buradan alıp aparır, başka yerde baha satırlar. Acı da yani, yoksa şirindir soğanlar? Yok, acı soğandır. Şirin. Çok acıdır. Acı soğan. Bu ne vaxt yığacıyıq? Bunu Allah koysa may ayının axırında. Hele var. Ayınız şüşerli olar inşallah. Bu yıl laf yaxşı satar. Bizde boş torpaq, qətiyyən bir sotda boş torpaq kalmır. Ona göre camatın da iqtisadi vəziyyəti, mən demirəm tam normaldır. Ama evvelkilerden xeyli yüksəkdir dolanışıq səviyyəsi. Siz ne yaxşı danışırsınız? Her şeyi de bilirsiniz maşallah. Bəs mən indi sizə başqa sual versəm, o sualın da cavabını yəqin bilərsiniz də. Burada nə qədər ev var, nə qədər insan yaşayır, nə qədər əhalisi var kəndin? Bizim bu kəndin 800-ə yaxın, 755 dəqiq desək, əhali yaşayır. Biz 187 təsərrüfatdır, yəni 187 ailə yaşayır. 755 nəfər də əhalisi var. Onlardan 480 nəfəri kişidir, yerdə qalan 375 nəfəri belə deyək də qadındır. Bir də müəllim nə deyəcəyim? Biz kənd haqqında maraqlı məlumatlar topladıq özümüz üçün. Bu Qaradırnaq kəndinin adı hardan qaynaqlanır? Niyə Qaradırnaq? Bəlkə sizin də maraqlı eşitdiyiniz atanızdan, babanızdan bir rəvayət olar mı? Yəni fakt olar, onlardan fərqli olaraq. Niyə məhz kəndin adı Qaradırnaqdır? Vaxtilə bura meşəli olub, düzlü olub, çox geniş kolluq, köstlük meşəli olub. Və bizim cəmaatda, belə deyək, tərəkəmət cəmaatı olublar, mal heyvandarlıqla məşğul olublar və o vaxtlar ona görə bu kür qırağı ərazilərə gəlib burada məskunlaşıblar. O vaxtda burada heyvan, malqara saxlayan çox olub. Belə deyirlər ki, güya bu malqara çox saxlayırmışlar. Yani gələndə deyirmişlər, hara gedirsiniz, deyirlər ki, malqara orada çox böyük mal sürüsü, heyvan sürüsü var. Bunların hətta belə deyirlər, cinsi el olub ki, qara iri dırnaqlı malqara olub. Deyirlər ki, hara gedir, deyir bu qara dırnaqlı mal olan yerə, qara dırnaqlı mal olan yerə. Yani belə rəvayət edirlər, ağsaqqallardan işitdiyimi deyirəm. Sizi yaxından tanıyaq, mən sizinlə tanış olmadım heç. Mən Abdüleyev Arşad Haqverdioğlu, uzun müddət dövlət məmuru işləyirəm. Özüm də iki universitet qutarmışam, həm Pedagoji Universitetin Tarix Fakültəsinin, həm də Kənd Təsərrüfat Akademiyasının İqtisadiyyat Fakültəsini qutarmışam. Ona görə bu qədər məlumatı var da, siz də bilirsiniz. Çox sağ olun, təşəkkür edirik. Uğurumuz xeyir olsun. Çox sağ olun. Qaradırnaq haqqında öyrəndiklərimiz bu qədər. Növbəti gedəcəyimiz kəndə isə piyada gedəcəyik. Elə piyadalar kəndinə. Getdik. Biz piyada gəzə-gəzə gəldik, çıxdıq piyadalar kəndinə. Getdik. Zəhmətkeş insanlarına eşq olsun. Burada hamısı kökdür belə. Bunun ağzını aça bilərik, bir gözümüz də bir rəngli bir kənd məhsulları görsün. Ay, hamısını, hamısını açın, atın o tərəfə. Gör nə gözəldir. Hoş gördük, hoş gördük. Satdığı aparıq. Bəli, bəli. Bazar olsun. Neçəyədir kilosu?
Valla müşoğun kisasını 7-50'ye 8 alırlar da böyle. Kisada neçə kilo olur? 18, 20, 17 belə də. Kisayla satırsınız. Kimsə gəlib kilo ilə istəsə vermir. O payda, o heç. 2 kilo, 1 kilo payda. Kim istəsə pay verə bilirsin. Dağıtdıdır kökləriniz. Halal edirsiniz, dadına baxın. Onun hamısı sizə qurban. Çox sağ olun. Şipşirin, sulu. Allahın da olsun, dabatsız, dərmansız. Özümüz əkili ilə. Bu kənd ancaq kök işi ilə məşğuldur. Bəli, bəli. Başqa İndi mal heyvan olan mal heyvan. İndi yəqin qıraqda işləyən işləyir, olmayan da kök. Ən çox kök də tələbə. Valla əladır. Kökdən nəsə hazırlayır kənd cəmatı? Valla yeməyin də çınatırlar, şorabalara. Bütün hər şey işlənən şeydir. Çoğundurdur budur. Yəni çoğundur da, qırmızı çoğundur deyilən əkili budur. İndi bu sizin məhsullardır, bəli, işçiləri gətirmişsiniz yığmağa. İl ərzində neçə dəfə əkirsiniz kökü? İki dəfəndə əkilib, biz bir dəfə əkiliyik. Bir dəfədən nə qədər götürürsünüz? Oktyabrdan başlayır, bu aprel ayınətəndə bizdə. 6-7 ay uzun müddətə gedir. Ən çox hansı, nədir rayonlara satırsınız bunu? Bütün Bakının bütün toçkasına. Ancaq Bakıya? Bakının rayonlarının hamısına da. Elə bir Gəncə, Bakı, Şəkin. Həm də Azərbaycan hər yerindən. Bütün bölgələrindən gəlirlər. Hə, bunlar işçilərinizdir. Bəli, bəli. Adınız nədir sizin? Mübariz. Mübariz müəllim. Özün nə işlə məşğulsuz kənddə? Elə ancaq kök. Valla kökdür, sırfdır, nə bilmirəm. Yəqin xeyir var ki, məşğulsuz da. Olmasa əhmərikdə. Əlbəttə ki. Biz indi hara gedək? Başqa kimin kökünü çəkə bilərik və yaxud da başqa kimin əkir, kimin hamısına gedək? Qapılardadır da, indi hamı əkir, o tərəfə gedəsiniz. İndi kim deyək, hayında da var, orada da əkir, gedib baxa bilərsiniz, yuyulur, qara kök var. Gedək o zaman, vaxt itirmək, gedək qara kökü də çəkək. Buradan ayna. Piyada gedirik də, piyadalardayıq onsuz da. Kəndin arasına geçsək kök görəcəyik. Burada da həmin kökləri yuyurlar. Salam əleyküm. Nə maraqlı yuyurlar kökü. Mən... Bu kökü tökürlər bu üçün sahədə. Bir dəqiqə, mən birinci dəfədir görürəm ki, kökü belə yuyurlar. Yox, qabaqlar xarallara tökürdü, xarallara. Xarallarda ayıqla yuyulurdu. Bu son 7-8 ildir. Belə bir texnika yarandı. Bu daha rahatdır onda, hə? Bu rahatdır. Bəli, çox rahatdır. Bu haradasa bir yarım saat hər ayır bugünkü kökü. Ondan sonra da boşaldır yerə. Yerə boşaldandan sonra cəmatı rahatda meşoxlayır. Çox rahatdır, çox. İndi bunun içində nəsə var? Ancaq kökdür. Var da yəni? Bəli, bəli, kökdür. Yuyuldu da yəqin. Bəli, bəli. Harada boşaldacaq? İndi gedib boşaldacaq, həyətdə boşalacaq. Bərabər gedib boşaldaq? Bəli, bəli, gedib. Getdi o zaman. Köklərimiz də gəldi, yuyulan köklər. Ay maşallah, bərəkətli olsun. Tökülsünlər bir baxaq görək. Necədir vəzi? Açsınlar baxaq. Ay, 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 əla, əla, əla. Tər təmiz yubə, heç kəs bəli, evdə belə təmiz yubə yuya bilmir kökləri. Bitti? Bəli. Maşın hər kəsin qapısına gedir, kökləri bəli, yığır, bəli, bəli. Aparır, yuyur, sonra gətir həyətinə də tökür. Haradasa bizim kətdə bu texnikadan bir 7-8 nənə belə texnika var. Elə öz kəndin cəmatında? Bəli, öz kəndin cəmatında olmayan ki, hamı istifadə edir. Sağ olsunlar. Bərəkətli olsun inşallah kökünüz. Sağ olun. Mən gedirəm piyadaları gəzməyə, davam eləməyə. Gəl. Çox kənd var ki, içəri girəndə görürsən ki, hər kəs işləyir, zəhmət çəkir. Həyat var kənddə, piyada gəzsəz də, hər kəs öz iş başındadır. Hoş gördük. Necəsiz? Uy! Canım balam, gülüm balam. Nə var, nə yox? Allah Allah. Nə pişirirsiniz təndirdə? Hə. Nə var orada? Körək, körək. Uuu,
nəyi kədir? Hə, hə, bax belə. Təndir özü balacadır, amma çörələriniz maşallah bərəkətli olsun, böyüdür. Bir dənə də orada naziyi qoymuş, yəqin hələ fayda, hə? Hə, yox, elə az çıxanda, artıq çıxanda bir üçün yapırıq elə balaca. Hə, mən ilk dəfədir görürəm ki, çörək pişirəndə üstünü bağlayıb, üstünü örtürlər. Ona görə ki, bunun içi onda yaxşı pişir də, ona görə. Bəs o bilərinki pişmirdi? Pişir, indi o... Bəlkə sizdə daha yumuşaq olacaq. Hə, kəndisi olur, ona görə. Hə, qadan yanır. Neçə nədir çörək? Ne bilim, sənəməmişəm. Neçə günə bəs eləyəcək? Neçə günlük çörək? Bir suyum, bir suyum burada. Örtüm də bunun ağzını. Örtüm mü? Hə. Hə. Evdə də, belə də, altı var külpək, altı var. Hərə iki dənə çörək düşür. Nəvə, iki dənə nəvə, ana, bala, dədə, babelə. Hə, Allah saxlasın. Allah kömək. Siz də kök əkmisiniz? Hə, hə, əkmişik. Yığdınız kökü? Uşaqlar indi gətirir. Düzdə, düzdə əkirik, dana düzdə. Piyadalar kəndi. Hə. Nə bişirir ən çox? Ən çox bala kök əkir. Kökü də yiyir. Köhnə, hə, köhnə. Kökdən nə bişirirsiniz? Dolma bişirirsiniz. Lafını qalayda bilir. Laf mənim yaşımdan qabaqda, anadan doğulduğum bax kət. Elə onda bir sahələr zadlar yox idi. Camatamızı bax bu məhləsinə gəl, bax ondan. Ondan yenə balasını dolandırırdı. Orada da kökdə, o da sizin sahədə. Yorulmayasınız. Kəndin gözəlliyidir əslində, içirsin. İnək mov eləsin, qoyun məy eləsin, indişqalar da bir səs versin, amma sadəcə ola bugün bunlara nəsə olub elə bir. Hə, bugün nəsə... Ayə küyə düşüblər. Yox, gəldim, atqotdan zorda yiyirlər. Verin, yesinlər mi bunlar? Yiyirlər, da deyə elə səhərdən gəlib yiyirlər. Siz də yaxına gəlin, sizindir də bunlar. Hə, siz köməyə gəlmişsiniz, yaxına gəlin də sizinlə də tanış olaq. Bər, nə deyə, piyadaların hamısı kök əkir. Bəli, bəli. Bütün qapıda, həyət bazada kök var. Piyadaların işidir də, bir elə bir daimili işidir. Bizim cəmaatın daimili işimiz budur. Hə. Qazancımız budur. Hə, bin bərəkət. Sizin köklər ləzzətlidir, yoxsa Seymurun? Fərqi yox, qamsın. Belə oturanda bir yerdə məclisə nə deyirsən? Deyirsən, mən bugün 50 ton verdim bu il. Mənim köklərim ləzzətlidir. Deyirsiniz ümumiyyətlə, bir-birinizin arasında. Mübahisəyə girmişsiniz, mərcə giriblər heç kənddən baxın. Yəsində əm oğludur, kökləri də elə əm oğludur. Mərcə girən olub kənddə? Yox. Ən çox kim bu il kök verəcək? Yox, onu eləməzdir axı. Niyə bir rəqabət olsun da o vaxtı? Rəqabət var da. Kim istəyər? Yaxşı mənada da, yaxşı mənada rəqabət. Pis olsa yaxşı deyir amma. Kim pis deyər ki? Axı pis deyil, görünür, gözlə görünür. Yəni, pis deyil, hamı deyir ki, yaxşıdır da, yəni. Heç kim öz malına yəni pis deməz. Gərək bu torbaların üstünə yazardıq piyadalar. Vardı, yox, belə qabaq var idi. Yox, indi bərdə yazılıb sadəcə. Yox, indi piyada elə yazsaydınız, hamı bilərdi ki, piyadaların kökləri lap ləzzətlidir. Bunu indi piyadaların yazıldığı kisəni də aparıb başqa yerdə yığanda dud olmurdu. İndi bu yaxşıdır, yaxşı məhsuldur, təmiz məhsuldur. Bunu bizim kisiyə yığılır. İndi o kisiyə aparıb zay malda yığarlar, onda alınmaz axı. Onda siz burdan deyin də, bir deyin ki, Azərbaycanın ən ləzzətli, ən dadlı kökü məhz piyadalardadır. Ən dadlı, ən keyfiyyətli. Ora deyin, ora baxın. Ən Azərbaycanın ən təmiz, ən keyfiyyətli, ən yeməli kökü bizim Piyadalar kəndində, Bərdə rayonu Piyadalar kəndində yetişdirilir. Bunlar heyvanlar üçün nəzərdə tutulanlardır, hə? O indişqala heç sakitləşə bilmirlər. Bəlkə aparaq verə yesinlər. Bugün bunları nəsə olub. Cip, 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 cip. Yiyin. Bunlar yeməyində olsun, biz də gedək kəndi davam edək gəzməyə. Gəl. Bunları nə verirsiniz ki, səslərini atıblar başlarına? Onları deyək, kökdən yiyib. Piyadalar kəndi niyə piyadalardır? Piyadalar kəndinin səbəbini deyim. Hə. Bilərsiniz də, işitmiş olar. Səbəbini hər adam bilmir. Keçmişdə bir qurban kişi olub. Biz də piyadalar kəndi deyirik. Piyada qurban kəndi. Bunun biraz o tərəfi qorxdum. Qorxma. Piyada qurban kəndidir bu kəndin adı. Piyada qurban. Piyada qurban. Keçmişin yanaq saqqalları danışdığına görə kəndin adı piyada qurban. Onun da səbəbi var. Hə. Onun səbəbi budur ki, sənəm bu kənddə bir qurban kişi olur. Sadəcə bir adam olub deyə bu kəndin başında bir hacılar bağı olur. Bu hacılar bağı bu qurban kişinin olur. O vaxtı keçmişin kənd xudası, nə bilim, bəyi xanı Şuşada otururmuş. Mən deyilənləri
elə belə az da olsa, hədə az da olsa yadımda qalan deyirəm. Piyada qurbanla kənd xuda burada bu bağın üstündə götürüşürlər, dalaşırlar. O deyir mənimdə, o da deyir ki, kənd xuda da deyir ki, vermirəm mənimdə. Bunlar axırı söhbət ona gedir ki, gedirəyək şüya xanın yanına. Xan orada nə məsələt görsə, o işi orada həll edib gələcək. Bu kənd xuda da fikirləşir ki, böyründə traxan telləri var, atı var, eşyəyi var, minif gedəcək. Qurban kişində bir canıdır, heç nəyi yoxdur piyada. Qurban kişi gecə çarığı bərkidir, tərpənir. Tərpənir, şüya çıxır xanın yanına, xana sözün deyir. Xan soruşur bundan, nəylə gəlmişsən şüya? Deyir ki, piyada. Deyir, adı nədir? Deyir, qurban kişi. Deyir, get, o kəndin adını qoydum piyada qurban, o bağı da sənin qızına hədiyə verdim. Bu çıxandan sonra baxır ki, kənd xuda gəldi. Kənd xuda gəlir, görür qurban kişi buradadır, girir şahın yanına sözünü deyir, o da deyir ki, o kənd verildi, o kəndin adı oldu piyada qurban, bağda verildi piyada qurbanın qızına pazarqa. Nə bilim, belə danışırlar. O vaxtdan da qaldı piyada qurban kəndi. Amma indi piyadalar deyirlər bizim kəndin adına. İndiki cəmaat, kəndin cəmaat. Piyada ən çox ara gedir. Piyada heç yana, hamının maşını var bu saat. 80%. Qonşudan qonşuya piyada gedirsiniz. Qonşudan qonşuya gedərsən, məhlədən məhliyə gedərsən, nə bilim, qapıdan sahiyə gedərsən piyada. Ayrı da yox, ayrı dür yoxdur. Kətdə, bu kətdə bir 300 ev varsa, onun 250-sinin maşını var. Da piyadası qalmayıb. Biz hara gedək, haran gəzək, haran görək piyadaları? Gəl bilmərəm, döndüm, belə gəzdim də hərrənin kəlir. Üzə ora gedim, mən qoyu çörəyə bir pişib, baxım çörəyin dadına, ondan sonra gedərəm. Sağ olun, sağ olun, çörəklərimiz pişdi, təndir açıldı. Nənə yoxdur mu, deyəsən, gəlini də əvəzin orada. Hər kəs bir işlə məşğuldur kənddə. Orada da nəsə eləyirlər. Salam əleyküm. Gəlin yanınıza. Siz nə gözəlsiniz. Maşallah. Qəşən gözlərinizin rəngi var. Həyətin soğanlarını yığmışsınız. Satdıq üçün də yoxsa yemək üçün də? Satdıq üçün. Bunu açırlar Bakıda. Belə düzəldirlər. Bu bir dəstdir. Bu bir dəs, bu da bir dəs. Hərəsində 20 qəpikdən verirlər. Nə oldu? 60 qəpik. Heylətdən o qadan alır. Siz də baha satın da. Deyin ki, həyətimizin məhsuludur, dadlıdır. Onu demək olmur ha. Hər şey belə deyil qadan. Keçinin onsuz da. Yəni, hələ bu il biraz baha gedir. Yaxşı əvvələ getmirdi. Daha ucuz idi. Ucuz, ucuz. Elə bil ki, havaya əziyyətidir. Orada daha çoxdur. Mən ora gedim. Orada daha çoxdur. Bəlkə mənlə gedəsiz ora. Oranı da siz düzətmişsiniz də, hə? Hə, qorxlaşıq. Bir dənə onu qoyun, gəlin gedək. Bunları da onsuz suya qoymaq lazımdır. Deyəsən, yumaq lazımdır, hə? Burada nə qədərdir? Özə görəcə səliqəlidir. Səməni yoxşadı bu. Siz yığırsınız, yuyursunuz. Dəstəliyirsiniz, yuyursunuz. Əziyyəti çoxdur, həddindən artıq çoxdur. Yəni, əziyyətini görə, valla, nə bilim. Allah əməyinizin bəhrəsini versin, inşallah. Çox sağ olun. Sağ olun, çox sağ olun. Mən getdim. Aa, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş gör, nə var, nə yox? Sağlığınız. Hara gedirik? Mən evə. Çox uzaqdır? Yox, yaxındır, bura yaxındır. Hə, piyada gəzmək sağlamlığı xeyirlidir. Bəli. Piyadalar kəndində də hər kəs piyada gəzir, bəli, işinə gücünə. Hər kəs piyada gəzir. Bunun adı niyə piyadadır? Bu kənd çox qədim tarixə malik bir kənddir. Hə. Bu kəndin həmən adı iki versiya ilə bağlıdır. Bir piyada qurbanlığı ilə bağlıdır. Hə. Amma əsas versiyası bunun Ziya Bülmədovun 9-cu, 11-ci əsrdə
Azərbaycan 9-cu 11-ci əsrdə tarix kitabı var. Orada bu kəndin şəxsən adı düşür. Şəxsən adı düşür. Temürlən Şirvanşahlarla müqavilə bağlayanda Temürləngin piyada qoşunu, təbii ki, o vaxtda texnika yox idi, bir atlı süvari var idi, bir piyada qoşunu vardı. Piyada qoşunu qaldı burada. Bunlar Şirvanşahlarla ki, sülh müqaviləsi bağlayıb Temürlən geri qayıdanda onun o xəstə, yaralı qoşunun yarısı qaldı burada. O vaxtdan bu devrə qədər bu kənddə onlar məskunlaşdı. Bu kənddə məskən saldılar. Yavaş-yavaş da kənd böyüdü. Vaxt vardı, bir kənd 50 evdən ibarət idi. Sonra yavaş-yavaş böyüdükcə kənd indi bu günləri Allah şükür qazımız, məktəbimiz, bağçamız, hər bir şeyimiz yəni inkişaf edirik. Prezidentin o verdiyi sərəncam regionların iqtisadi inkişafına görə bugün kənd böyük inkişaf edir. Tarixən bu kəndin tarixdən bəri bu kənd həm əkinçiliklə, həm maldarlıqla məşğul olub. Yəni taxıl əkirik, pambıq əkirik, yonca əkirik, hər bir şeylə. Yəni bu kənd əkinçiliklə, maldarlıqla, ən çox maldarlıqla məşğul olub. Bəli, bu kəndin tarixi belədir. Yəni bu kənddə də belə bir şey var. O qəbirsanlıqda bir at heykəli var idi. Mən uşaq idim. Mənim 63 yaşım var. Uşaq idim. Gedib orada oynayırdıq. O at heykəli də Manna dövlətçiliyinin rəmzi idi. O vaxt Manna dövlətçiliyi harada ki məskən salırdı, orada at heykəli qururdular. İndi həmən o at heykəli Bərdə Tarixşünaslıq Muzeyindədir. Orada yazılıb da piyadalar. Bəli, orada yazılıb, bəli. Həmən o heykəlin Bərdə Tarixşünaslıq Mərkəzindədir orada. Yəni bu kənd Bərdə rayonunun ən qədim kətlərindən biridir. Ən qədim kət. Bəli, çünki qədim... biz bayaqdan kəndi bəli, gəzirik, bu məlumatları bəli. Hər kəs bilmir. Bəli, bax, orada indi qəbirsanlıqda köhnə daşlar var. Orada da bu tarixin yoxdursa bir 300 il yaşı var. Bu kəndin 300 il yaşı var. Nə maraqlı. Yəni, siz özünüz nə ilə məşğulsunuz kəndə? Mən özüm kolxoz belə əkinçiliklə. Hə, kök əkirsiniz. Bəli, maldarlıqla, yox kök əkmirəm, maldarlıqla. Allah hökumətin bizim canı sağ eləsin. Yaxşı şəraitim var, yaxşı. Maşallah. Bəli, maşınımız var. Yəni şəraitimiz gözəldir. Bax, xəddərimiz dəyişilir. Bağçamız, məktəbimiz, hər bir şəraitimiz var. Nədir bəs çatışmayan? Çatışmayan belə olar ki, dövlətimiz, əgər ki, bugün mən dövlətdən də heç nə olmuram, çünki müharibədən çıxmış bir dövləti, qələbə çalmış bir dövlətik. Bunu hamımız fərəhlənir buna, hətta biraz danışanda da həyəcanlanır, dağılamaq da istəyir ki, yəni o Qarabağ qayıtdı özümüzə. Bu günlər heç nə, biraz suyumuz çatışmır, bir balaca da yolumuza kömək eləsələr laf yaxşılar. İnşallah lazım olan qurumlar işlərlər. Yəni, ummuruq. Yəni, həm suyu, həm də yolu çəkəlir. Hə, yolumuzu, suyumuzu çəksələr bütün şəraitimiz var. Yəni, bu kənd həqiqətən yaxşı kənddir. Bərdə rayonunda bu kənd yaxşı kənddir. Əsas odur, bəli. Cəmaatı güləruzdur. Bəli, zəhmət keçdi. Bu kənddə, bu kənd, ulu öndərimiz Heydər Əliyev, Mərkəz Komitənin katibinin 3 dəfə bu kəndə səfər edib. 3 dəfə şəxsən məndən, onda mən mexanizator işləyirdim. Məndən 2-3 dəfə şəkil görüşüb bir yer olmuş. Çox gözəl, çox gözəl. Yaxşı ki sizlə qarşılaşdım. Bəli, yəni bu kənd. Adınız nədir müəllim? Mən Quliyev Mahalli Əliyev. Çox sağ olun. Yaxşı sağ ki sizlə qarşılaşdıq. Sağ olun. Sağ olun. Sağ olun. Öz işimizi yekunlaşdırdıq, çalışdıq ki, veriliş boyusunda həm Qaradırnaq, həm də Piyada kəndinin tarixi, mədəniyyəti haqqında danışaq. Biz sizdən ayrılırıq növbəti həftə. Hansı kənddəyik? Bax, elə onu növbəti həftə biləcəksiniz. Getdik!